Avqustun 4-də Realın sədri, prezidentliyə namizəd İlqar Məmmədovun həbsdə olmasından 6 ay keçməsi ilə bağlı realçılar və ictimaiyyət nümayəndələri İlqar Məmmədovun şəkli olan köynələri geyinərək flashmob keçirib. Yer olaraq sahil baxı nəzərdə tutulsa da, polislər tərəfindən mühasirəyə alınan əraziyə heç kim buraxılmayıb. Real hərəkatı və ictimai, siyasi fəal insanlar onlara dəstək olaraq İlqar Məmmədovun həbsindən 6 ay keçməsi ilə əlaqədar olaraq bir etiraz gəzintisi təşkil eləməyi planlaşdırmışlar və şəhərin müxtəlif yerlərində gənclər İlqar Məmmədovun rəsmi olan köynəklər geyinərək gəzərək sonra sahil bağında toplaşacaqdılar. Amma görürsünüz ki, sahil bağı artıq polislər tərəfindən tamamilə mühasirəyə alınıb və insanların bir çox qisminin bura girişi məhdudlaşdırılıb və toplantıya icazə verilmədi təbii ki. Biz bir neçə nəfər biz görürük kənarda tək-tək gəzən fəal insanlardan, amma ümumi kütləvi gəzintinin sonucu kimi bir bəyanat oxumağı və toplaşıb insanların öz itirazını bildirməyi alınmadı. Bu çox təəssüf doğurucudur. Bu göstərir ki, ən kiçik aktivlikdən, ən kiçik etiraz səsindən hakimiyyət qorxur və boğmağa çalışır. Amma mən hesab edirəm ki, insanlar öz haqlarından istifadə edirlər və İlqar Məmmədov da eyni zamanda ondan eyni vaxtda həbs olunan Tofiq Yaqubov da ümumiyyətlə 2013-cü il seçki ili ərzində həbs olunan bütün aktivistlər də təcili azadlığa buraxılmalıdır və bunun üçün də insanlarımız, əhali onların azadlığa buraxılmasını tələb eləmək hüququna malikdirlər. Flashmob Axundov bağında reallaşdırılıb. Yürüyüş də adlandırmaq olar, gəzinti də adlandırmaq olar, belə bir tədbir planlaşdırdıq və həyata keçirdik. Təəssüflər olsun ki, polis qüvvələri bizim ilkin olaraq keçirmək istədiyimiz, yəni toplaşmaq istədiyimiz sahil parkını tamamilə əhatəyə almışlar və həmin parka daxil olma mümkün olmadı və məhz buna görə də biz müəyyən mənədə lokal xarakterli bir flashmob etməli olduq və nəticə etibarilə sahil parkını Axundov deməli parkına dəyişdik və 20-yə qədər Realın idarə heyətinin üzvləri, sıravi üzvləri və çevrəsində olan şəxslərin iştirakı ilə flashmob keçirdik. Flashmob sadə flashmob idi. Hamının eynində bu gördüyünüz və İlqar Məmmədovun şəkillərini və ona aid olan müəyyən yazıları əks etdirən deməli tişörtlər var idi. O cümlədən əlimizdə namizədim İlqar Məmmədovdur. Bu cür deməli çağırışla, bu cür deməli sloqanlarla flashmob keçirdik. Eyni zamanda qısa bir çıxış da orada etdik ki, bizim növbəti seçkilərdə, yəni 2013-cü il oktyabrın 9-unda keçiriləcək seçkilərdə namizədimiz İlqar Məmmədovdur.